Azərkosmos tərəfindən keçirilən yerin müşahidəsi müsabiqəsi qaliblərinin mükafatlandırma mərasimi keçirilib. 593 nəfərin iştirak etdiyi yarışda qalib olan 3 finalçı mükafatlandırılıb. Müsabiqənin əsas məqsədi Azərbaycanda kosmik sahədə beynəlxalq oyuncuların yetişdirilməsidir. Müsabiqə Azərbaycan Respublikasının ilk P2 olan Azərskay P2 buraxıldıqdan sonra başlamışdır və artıq 7-ci dəfədir keçirilir. Müsabiqədə 30-a yaxın müxtəlif elmi işlər təqdim olunmuşdur Azərbaycanın yerli alim və tədqiqatçıları tərəfindən.